Avropa İttifaqı Ukraynaya 50 milyon avro ayıracaq. Vəsait ölkənin liman infrastrukturunun bərpasına sərf olunacaq. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen X sosial şəbəkə hesabında belə yazıb. Bundan əvvəl oktyabrın sonunda Ukrayna Avropa İttifaqından 1,5 milyard avro məbləğində makro maliyyə yardımının 9-cu tranşını alıb. Noyabrın ortalarında məlum olub ki, Avropa Komissiyası humanitar yardım üçün 110 milyon avro ayıracaq. Bunun 100 milyon avrosu Ukraynaya, 10 milyon Avrosu isə Moldovada Ukraynalı qaçqınların dəstəklənməsinə yönəldiləcək. Bundan başqa Ukrayna Avropa İttifaqına daxil olduqdan sonra 7 il ərzində blokun büdcəsindən 186 milyard avro almaq hüququ qazanacaq.